Salam, xoş gəldik. Deməli MHN tədris mərkəzinin keçirdiyi ümumi sınaq imtahanı 8-in fizika suallarının izahına baxırıq. 1-ci sualımızdan başlayıq. 1-ci sualda deyilir ki, bir-birinə yapışdırılmış eyni kublardan ibarət cisimlər şəkillərdəki kimi neyometrlərdən asılmışdır. Şəkil şəkil 1 və şəkil 2-də neyometrlərin göstərişi 8 N və 6 N olduğuna görə, şəkil 3-də neçə N olar? Deməli şəkil 1-də dinamometrin göstəricisi 8 N. O zaman bu cisimlərə təsir edən ağırlıq qüvvəsi də 8 N-dur. Baxın, burada 2 kub var. Ə e, ikisindən birlikdə 8 N ağırlıq qüvvəsi təsir edirsə, demək ki, hər birinə təsir edən ağırlıq qüvvəsi 4 N, yəni havada çəkisi ona təsir edən ağırlıq qüvvəsidir. Şəkil 2-də isə dinamometrin göstəricisi 6 N. Yəni bu cismin mayedəki çəkisi 6 N. E buna təsir edən ağırlıq qüvvəsi 8 Newton idi. O zaman şekil 2'de təsir edən Arximed kuvvəsi tarazlı kanunu dönmez için yuxarı 6 aşağı 8 var. Demek ki Arximed olur 2 Newton. Ama dikkat edin burada 2 tane kub mayenin içerisindedir. 2 kuba təsir edən Arximed 2 Newton'dur. O zaman 1 kuba təsir edən Arximed kuvvəsi olur 1 Newton. İkisinə təsir edən Arximed 2 olduğundan birinə təsir edən 1 Newton olur. Gəldik şəkillə. Baxın, burada 3 dənə kub var. Hər birinin ağırlığı 4 N idi. 3 dənə kub olduğundan, üçünə təsir edən ağırlıq qüvvəsi nə qədər olur? 12 N. Və təsir edən Arximed nə olur? Baxın, bir dənəsinə təsir edən Arximed suyun içərisində 1 N idi. E burada üçü də suyun içindədir. O zaman üçünə təsir edən Arximed nə olacaq? 3 N, düzdürmü? E, yaxşı, bu dinamometrin göstəricisi nə olacaq indi? Cismin havadaki çekisi 12 N, Təsir eden arhmet 3 olduğundan demek ki mayıdaki çeki 9 N olur. Yani arhmet güvesi burada 9 O'lar. Yine göstərişi o zaman olur. C varyantı. Baxırıq ikinci sualımıza. Şekilde bir cismin koordinat zaman grafik verilmiştir. Grafik üzerindeki K, L ve M noktalarında cismin sureti VK, VL, M olduğuna göre... Bu sürətləri müqayisə edə bilərik. Baxın, qrafika baxdığımız zaman nə görürük? Bu qrafik düz xəttli bərabər sürətlə hərəkət edən cismin koordinat-zaman qrafikidir. Yəni bərabər sürətlə hərəkət edirikdə burada koordinat e, sürət dəyişmir. Həmsında sürət sabit olacaq. Doğru cavab VK, VL, VM hamısı bir-birinə bərabərdir. Cavab olar B variantı. Üçüncü soruda deyilir ki X ve Y nöktelerinde olan menfi 3 ve müsbet Q yüklü sükunetteki kürelerden müsbet Q A noktasındaki potansiyalı 1 volttur. Buna esasen A ve B nökteler arasındaki potansiyaller farkı ne olur Demek ki buradaki müsbet Q'nun yani Y'in A'da yarattığı potansiyal 1 volt. Bunu bir tapsak ne olur buradan? Fi beraber K, Q bölünsün D kadar uzaklığıdır. Deməli kq böl d nispeti 1 volt. Düzdür mü? Şimdi birinci olarak a'daki potensialı tapaq. a'daki potensial ne olur? Bak a noktasında hem x e, bir sahaya yaradır. x'ın bir potensialı var. Yani k menfi 3q bölünsün d'lik bir potensial. Plus bir de y'in de a'da potensialı var. kq bölünsün d. E bunları toplasak yekun menfi 2KQ bölünsün D çıkar. KQ bölde 1 volt değildi değil mi? Demeli bu olur menfi 2 volt. Demeli A'daki potansiyel menfi 2 volt. Şimdi B'ye bakalım. Bakın B'de X'ın B'de yarattığı potensial ne olur? K menfi 3Q bölünsün 3 d ye. Üstə gel Y'de B'de potensial yaradır. O da KQ bölünsün D'ye. Bu üçlər gedərsə, mənfi k² böl tə ilə müsbət k² böl təni toplasaq sıfır. Bizə nə deyir? A və B nöqtələri arasındakı potensiallar fərqi, yəni B-nin potensialı - A-nın potensialı. Bunu tapmalısan. E burada B-nin potensialı 0 - A-nın potensialı -2. O zaman müsbət 2 voltu vermiş olar. Cavab olar B variantı. Baxırıq 4 nömrəli suala sarğac və reoyostat ilə qurulan dövrdə sarğacda induksiya cərəyanının yaranması üçün. Bu sarğacda induksiya cərəyanının yaranması üçün dövrdəki cərəyan dəyişməlidir. Yəni ya artmalı ya azalmalı. E, bunu da necə edə bilərik? Baxın, burada reoyostatın işləyən hissəsi bu hissədir. Demək ki, bu uzunluğu artırıb azaldaraq dövrdəki müqaviməti artırb azaldırıq və bu zaman cərəyan azalıb artmış olur. Yəni reostatın sürgüsünü sağa ya da sola sürüşdürməklə o zaman 1 və 2-ni etdiyimiz zaman dövrdəki cəryan dəyişəcək və bu cəryanın dəyişməsinə görə də dövrdə induksiya cərayanı yaranacaq. Doğru cavab 1 2 olur. Baxırıq 5 nömrəli suala. Deformasiya etdirici qüvvəni dəyişmədən məftelin ən keçik sahəsini 4 dəfə artırsak onun nisbi uzanması necə dəyişər? Güve ee, düsturu f beraber s y epsilon. Buradan nisbi uzanmanı alsak olur f bölünsün s y. Demek ki güve değişmir. Sabit. Yün modulu sabit. Sahe ile e, belə ki nisbi uzanma ters mütansip. İndi sahe neyidir? Artırır. Sahe artırsa nisbi uzanma azalar. Sahe dört 4 defa artırdığı için nisbi uzanma o zaman 4 defa azalar. Cevabı olar B var ya. Baxırıq 6 nömrəli suala. Xüsusi istilik tutumları C və 2C olan K və L mayeləri eyni qızdırıcıda qızdırıldıqda temperatur zaman grafiki şekilde kim olur? Buna əsasən K-nın kütləsinin L-nin olan nisbət. Bakın istilik miqdarının üstünü neydi? idi? CM delta T. Burada her ıı, hər biri üçün yazsa. Bak ilk başta K üçün yazsa. Bakın K ne kadar kızdırılır? Bax, K. Baxın, 4 saniye boyunca K kızdırılır. Düzdü mü? 4 saniye boyunca K kızdırılır. O zaman gel beledik. 2 saniye kızdırılan alınan istiliğe Q diye. Bu 4 saniye kızdırıldığı için o zaman 2 Q istilik alsın. Ele baktığımız zaman ise el 6 saniye gızdırılır. E o zaman 6 saniyede aldığı istilik miktarı 3 Q olsun. 2 saniyede kızdırılan alınan istiliği Q ile ifade ettik. <laughs> İndi burada K üçün yazsaq aldığı istilik miqdarı 2Q bərabər. K-nın xüsusi istilik tutumu C. K-nın kütləsini bilmirik. K-nın temperaturu nə qədər dəyişib? Bax, -40-dan +40-a keçib. Yəni 80 dərəcə C artmış olur. İndi L üçün baxaq. Aldığı istilik miqdarı 3Q, xüsusi istilik tutumu 2C, kütləsi mL vur. Yaxşı, L nə qədər qızdırılır? 0-dan 40-a qədər qalxıb istriq miqdarı, yəni 40 dərəcə S isə qızdırıldı. Bunların nisbətini götürsək, Q-lər gedir, S-lər gedir. 80-lə 40 gedərsə 2 qalır. Deməli 2/3 sol tərəf qalır, sağ tərəf 2mk bölünsün 2ml qalır. 2-lər gedərsə mk nemələr nisbəti ilə 2/3 olur. Cavablar B variantı. Baxaraq 7 nömrəli suala Fokus məsafələri 2F olan toplayıcı linzayla fokus məsafəsi F olan qabarıq sferik güzgünün baş optik oxları eyni olacaq formada şəkildə kimi yerləşdirilmişdir. Baş optik oxa parallel göndərilən işıq şüası baş optik oxu ən son hansı nöqtədə kəsər? Deməli bizə deyir ki, bunlar arasındakı məsafə 1 fokusdu, 1 F-dir. Deməli o zaman ıı, burada toplayıcının inzanın fokus məsafəsi 2f-dir. Baxın, toplayıcının inzada baş optik oxa paralel gələn şua sındıqdan sonra fokusdan keçməli, düzdürmü? E bunun bir qaması f-dirsə, deməli bu nöqtə 2f olur. Yəni bu nöqtə səpicinin fokus nöqtəsidir. Deməli burdan sınan şua bu şəkildə getməlidir. Uzantısı fokusdan keçəcək şəkildə. Bax bu 2qat fokus deyil. Bu Toplayıcının izanın fokus məsafəsidir. Toplayıcılı izanın fokus məsafəsi 2f-dir. Bu nöqtə toplayıcının izanın fokus məsafəsidir. Həm də səpicinin fokus məsafəsi f oldlan bu da həm e, daha doğrusu qabarıq güzgünün. Bu da həm də qabarıq güzgünün fokus nöqtəsidir. E, nə görürəm burada? Gələn şua qabarıq güzgünün fokusuna doğru gəlir. Gələn şua qabarıq güzgünün fokusuna doğru gəlirsə E burada böyle bir şey var. Gabarık güzgüye de toplayıcı kimi baxırıq da. Baş optik oxa paralel gelen sınıf foxtan keçir. Foxtan gelen sınıf paralel gelir. Burada eğer foxtan gelen şua olsaydı, qabarıq güzgünün üzerine, Bak böyle düşünək de, bura fokus olsaydı, bu nöqtədən eğer qabarıq güzgünün üzerine bir şua gönderseydik. bu şua sındıktan sonra baş optik oxa paralel gelecekti. İndi də burada şua indi baş optik oxa e, baş optik oxa deyil də de, fokus nöqtəsinə gəlir. O zaman sındıqdan sonra baş optik oxa parallel getməli. Yəni sındıqdan sonra gəlir bura. İndi düşdü bu toplayıcının üzərinə. Nə görürük? Gələn şua baş optik oxa parallel idi. Toplayıcının üzərinə baş optik oxa parallel gələn şua sındıqdan sonra hardan keçməli? Fokustan. Bunun fokus məsafəsi 2 qat fokusdur. Yəni 2f buru olur. Bunun Fox noktası burada. O zaman sındıktan sonra K'dan geçmiş olacak. Şu an sındıktan sonra en son K noktasından geçer. 8. sual. Harmonik reksi hareket eden cismin koordinat tenliği x beraber 12 kosinus pi böl 24 t'dir. Harekete başladıktan 4 saniye sonra cismin koordinatı. Bak bu x'i tap. Zamanı apar yerine yaz. x beraber 12 kosinus pi bölünsün 24 vurulsun 4 saniye. 24 e 4 giderse 6 kalır. Bu da olur. 12 kosinus pi bölü 6. E, pi bölü 6 30 derecedi. Kosinus 30 derecedi. Kök altına 3 bölü 2'dir. Yani bu olur. 12 vur. Kök altına 3 bölü 2. 2 ile 12 giderse 6 olur. Bu da olur. 6 kökte 3 metre. Doğru cevabı olar. A var yandı. 9 numaralı suala. Şəkildəki dövrdə KVL nöqtələri arasındakı potensiallar fərqi 20 voltdur. Deməli bu nöqtələr arasındakı potensial fərq 20 voltdur. X-ın tutumunu tapaq. Mənbə 60 voltluq mənbədir. 20 voltu K ilə arasına qaldısa, o zaman burada 40 volt qalmış olacaq. Burdakı potensial 40 voltdur. Yəni bu 40 voltun 40-ı elə X-un üzərindədir. 40 volt da yuxarıdaki S'nin üzerindedir. Çünkü yukarı ve aşağının paralel birleşmede gerginlik eyni olur. İndi yaxşı X'in tutumunu tapmağı istedikse X'in üzerindeki bir de yükü bilmeliyim. Bunu hardan taparam? Bakın. Burada K'nın üzerinden geçen, yani 4 S'nin üzerinden geçen yükü bir tapak. Ne kadar olur bu? Q olur. 4 S vurulsun 20'ye. Düzdür mü? Yani 80 S olur. Demek buradan keçi çıxan yük 80 seydi. Yuxarıdan gələn yük nədir? Buna Q1 desək 40 se. E, yaxşı bu 80 seylik yük çıxır. 40 se yuxarıdan gəlirsə o zaman buradaki gələn yük də yenə 40 seydi. İndi yükü var, gərginliyi var, tutumunu tapmazsan tutum düsturu. Q bölünsün U değil mi? Q2'nin U2'ye nisbəti. E, Q2 40 ise U2 40 volt. Demek bu 1 seyini vermiş olur. Doğru cavab olar A variantı. Baxırıq 10 nömrəli suala. Uzunluğu L olan yaydan m kütləli cisim asıldıqda yay x qədər uzanır və yayda toplanan enerji E olur. Deməli yay x qədər uzanır, toplanan enerjisi də E-dir. Əgər yayın uzunluğunu qısaldıb təkrar m kütləli cisim asarsaq, x uzanması və E enerjisi necə dəyişər? Baxaq. Bu yayın bir sərtliyi var. K = SY bölünsün L deyə. Əgər yayın uzunluğunu azaldıramsa, yayın sərtliyi artacaq, düzdürmü? Baxın, astığımız yükü dəyişmirik. Əvvəldə mC-li, indi də mC-ni asıram. Yəni F qüvvəsini sabit saxlayıram. Elastikli qüvvəsi sabit qalır. O zaman uzanmaya baxsak, x = F bölünsün K-ya asalsan. F-i dəyişmirəm, amma sərtlik artdı. Sərtlik artdısa, uzanma azalır. Enerjiyə isə bu düsturundan baxaq. F kvadrat bölü 2K ilə bax. Yenə qüvvəni dəyişmədim. Sertlik artdı. O zaman enerjiyə də azalmış olar. Hər ikisi azalır. Doğru cavab olar C variantı. 11 nömrəli sual. Bir atomlu ideal qaz üzərində gedən qapalı prosesin qrafikinə əsasən izoxor soyumada qazın gördüyü iş nə zaman deyir? İzoxor. İzoxor prosesdə həcm dəyişmir, sabit. İzoxorlarda iş görülməz. Doğru cavab E variantıdır. Baxırıq 12 nömrəli suala. Sürtünmə əmsalının 0.5 olduğu səthdə sükunətdə olan, yəni başlanğıc sürəti 0 olan 4 kq kütləli cisim 40 N-lu qüvvənin təsiri ilə 5 saniyə hərəkət edir. Bu zaman cismin qazandığı kinetik enerjini tap. Bunu belə tapıram. Baxın, bir sistem üzərində əvəzleyici qüvvənin gördüyü iş kinetik enerjinin dəyişməsidir. Kinetik enerjinin dəyişməsi nə deməkdir? Son kinetik - ilkin kinetik. Baxın, bizdə başlanğıc sürət 0 idi, yəni ilkin kinetik 0 idi. O zaman əvəzləyici qüvvanın gördüyü iş elə sistemin son kinetik enerjisi olacaq. Deməli mən burada əvəzləyici qüvvanın gördüyü işi tapmalıyəm. Əvəzləyici qüvvanın gördüyü işi tapmaq üçün də əvvəlcə əvəzləyici qüvvəni bir tapaq. Baxın. Bu qüvvəni iki toplanına ayırsaq, bir toplanan bu olur, bir toplanan bura dartan qüvvəsi, dartı qüvvəsi nə olar? F cosinus 37 dərəcə. O da nə olar? 40 vurulsun cosinus 37 0.8 olur 32 N. E bir də bu cismə bir sürtünmə qüvvəsi təsir edir. Gəl o sürtünməni ayrıcı bir tapaq. Sürtünmə qüvvəsinin düsturu sürtünmə əmsalı vur reaksi qüvvəsidir. Baxın bu cismi aşağıya doğru dartan ağırlıq qüvvəsi 40 N. Bunun F sinus alfası Nə qədər olur? Yəni F sinüs 37-si 40 vur 0.6-dan 24 N. O zaman sətin reaksiya qüvvəsi nəyə bərabər olur? 40 - 24-dən 16 N. Sürtünmə qüvvəsi nə olar? Sürtünmə əmsalı 0.5 vur 16-dan. Deməli sürtünmə qüvvəmiz olur 8 N. İndi cisim üzərindəki əvəzləyici qüvvəni tapaq. Baxın, nə yazacam? Dartıdan sürtünməni çıxmalıyəm. Dartı qüvvəsi 32-dir sürtünmə qüvvəsi 8. Demək ki, əvəzlayıcı qüvvəmiz 24 N. Bəs yaxşı, bu qüvvənin təsir altında cisim nə qədər yer dəyişməyədir? Bunu tapmaq üçün də təcilini bilməliyəm. Təcil F/m-dir. Əvəzlayıcı qüvvə 24, kütlə də 4 oldu. Deməli, bu cisim 6 m/s2 təcil ilə hərəkət edir. E 5 saniyədə nə qədər yol gedər? AT2/2-də yerinə yazsam a'mız 6 zaman 5 kvadrat 25/2. Bu da olur o zaman 75 m'dir. İndi görülen işi tapaq. F əvəzleyici vur s. Əvəzleyici qüvvəmiz 24 və ə, yer dəyişməmiz 75. Aldığımız cavab 1800 çoxlu vermiş olur. Bu görülən iş elə cismin son kinetik enerjisidir. Cavab olur b var. Ya. Vəhri 13 nömrəli suala. <coughs> Ucları 50 voltluq mənbəyə bağlanan paralel lövhələr arasında yükü 0.16 klon olan cisim x nöqtəsindən y nöqtəsinə aparılır. Bu zaman elektrik güvəsinin gördüyü iş. Baxın, görülən iş nədir? A = Q, o da Q vurulsun x-in potensialı - y-nin potensialı. Bu şəkildə tapılır görülən iş, düzdürmü? İndi baxın. Biz burada o zaman X və Y nöqtələrinin potensialını bilməliyik. Mənbə 50 voltluq mənbədir. Yəni bura 50 voltdusa, bura 0 volt. Düz tel üzərində potensial dəyişmir. Bura 50 volt, bura da 0 volt. İndi baxın. Bu arada neçə dənə xətt var? Yəni neçə dama var? 1 2 3 4 5 dama. 5 damada 50 volt azalıb. Yəni 50-dən 0-a düşübsə 5 damada 50 volt azalır. 5 damada 50 volt azalıbsa, 1 damada o zaman 10 volt azalır. Deməli bura 50-dirsə, o zaman bura olur 40 volt, bura olur 30 volt, bura olur 20 volt, bura olur 10 volt və 0. Deməli x-in potensialı 40 volt, y-nin potensialı 20 volt. Gəlin işimizi tapaq. Qəd hərəkət edən yük 0.16 klon vur x-in potensialı 40 - y-nin potensialı 20. Bu da nə olur? 0.16 * 20 eləyir 12 jul. Görülən iş 12 jul olar. Cavab olar B variantı. Baxırıq 14 nömrəli suala. Cisimə şəkildə kimi yola parallel F1 və F2 qüvvələri təsir edir. Və bu zaman cisim F1 qüvvəsinin istiqamətində aldığı təcil a olur. F2 qüvvəsi yox edildikdə isə təcil 2a olur. Buna əsasən F1 bölü F2 nisbəti Deməli ilk başda F1 və F2 qüvvələri vasitəsilə aldığı təcil F1 qüvvəsinin istiqamətində a'dır. O zaman F1 daha böyükdür. Deməli birinci də F1-nı F2-ni çıxanda cismin kütləsinə m desək, əvəzləyici qüvvəmdir. F2 yox edildikdə isə sadəcə F1 qüvvəsinin təsiri altında hərəkət etdikdə isə təcil 2a olur. Yəni m * 2a olacaq. Deməli F1-imiz 2m'dir. İndi aparıb yerinə yazıb yuxarıda F2-ni tapaq. 2m Ç - F2 = MA -dı. deməli F2 burdan 2MA-dan MA-nı çıxsaq MA qalır. Bizə də deyir ki F1-in F2-yə nisbətini tap. F1 olduğu 2MA, F2 olduğu MA, MA-lar gedərsə cavab 2 olar. Doğru cavab olar C variantı. Baxırıq 15 nömrəli suala. Şəkildəki voltmetrin göstəricisini tap. Əvvəlcə burada Qal və il nöqtələri arasındakı gərginlik nə qədərdir? Bir onu tapaq. Baxın, yuxarının müqavəmeti 3.5-dən voltmetri yoxmuş kimi düşün. 8.10-dur. Aşağıdakı müqavəmt 4.2-dən 6.10-dur. O zaman dövrənin ümumi müqavəmeti paraleldə nə olur? Vurub cəmə bölünür. 8 * 6 / 8 + 6. Buda nə olur? 48 / 14. Yüzdümü? Bu bizdəki dövrənin ümumi müqavəmidir. O zaman ümumi gərginlik nə qədər olur? Ceryanımız 28, yəni IR edirəm de. Ceryan şiddeti 28 amper böl 48 böl 14 olma. E 14 ile 28 giderse 2, bu eləyir 96 volt. Demeli K ve L noktalar arasında gerginlik 96 volt. Yəni, mən belə deyək də, əgər K'nın potensialına 96 volt desəm, L'in potensialı 0 volt. Düz bir tel üzerinde potensial değişmir. Burada 96 volttu. Gəlirəm, burada 96 volttu. Burada 96 volt. Yaxşı, bəs bu nöqtələrin potensialı nədir? Bunu tapmaq üçün yuxarıdakı 3 ohmla aşağıdakı 2 ohm arasındakı e, gerginliyi bilməliyəm. Yəni 3 ohm və 2 ohmun hər birinin üzərində gergin. Bunun üçün də cəryanı tapmalıyam. Bax, bu 28 amper gəlir bura qədər. Müqavimətlə tərs mütənasib olaraq bölünməli. Yəni biri sırası yuxarı, biri sırası aşağı getməyəcəkmi? Bax, müqavimətlə tərs mütənasib olaraq cərayanı bölüşdürək. Yuxarı 8, aşağı 6 deyilmi? Yuxarı 6 i gedərsə, aşağı 8 i gedir. Deməli, toplam 14 i lik cəryan 28 amperdir. Deməli, 1 i-yə düşən 2 amper. E, yuxarı 6 i getməmişdi mi? 6 i-nin nəyidir? 12. Deməli, burdan gedən 12 amperdir. Aşağı 8 i-dir. E 1 i-yə düşən 2 olduğu üçün 8 i-nin olur 16 amper. İndi baxın. 12 amper 3 ohmun üzerinden giden de üzerinde ne kadar gerginlik yaradır? 12 vur 30 e, 12 vur 3 yani u beraber I 36 volt. 16 amper 2 ohmun üzerinden giden de ne kadar gerginlik yaradır? Yine yerden olur 32 volt. Şimdi bakın. Buranın potansiyeli 96 volt. Buradaki gerginlik 36 volt. Buranın potansiyeli ne olmalıdır indi? Gerginlik nədir? Potensiyallar fərqi. Yəni 96 ilə bu nöqtənin potensialının fərqi 36 verir. O zaman buranın potensialı demək ki 60 voltdur. 96-dan 60 çıxanda 36 qalır. İndi aşağı baxaq. Bura 96, üzərindəki gərginlik 32. Buranın potensialı nə olmalı? Yəni 96-dan nəyi çıxanda 32 qalar? Çıxdığım zaman 64 volt edər. İndi voltmetrə baxın. Bir ucu 60 voltdadır, bir ucu 64 voltdadır. Əfərqin e, ölçür, voltmetr potensiallar fərqin ölçür. 64-ün və 60-ın fərqi 4 volt vermiş olur. Doğru cavab olar C variantı. Yani. Axır 16 nömrəli suala. Radioaktiv çevrilmə zamanı qalan nüvələrin sayının zamandan asılı qrafiki verilmişdir. Qrafikdəki T xəttinin neçə T olduğunu tapın. Deməli, başlanğıc nüvələrin sayı N0. T müddət sonra qalan nüvələrin sayı N0/4 olub. Deməli bax 1-ci ifadəyə baxaq. Nə qədər müddətə qalan nüvələrin sayı başlanğıc nüvələrin sayından 4 dəfə az olar, zaman periodun 2 misli olarsa. E zaman T-dir. Deməli T = 2T olur. Burdan o zaman period dediyimiz zamanın yarısı T/2-dir. İndi T-ixtırıxa baxırıq. Görürük ki T-ixtırıxda qalan nüvələrin sayı 2-ci ifadədə qalan nüvələrin sayı başlanğıc nüvələrin sayının 1/8-idir. Nə zaman 8d1 olur? Zaman periodun 3 misli olarsa. Gətir yerinə yaz. Teyiştirici bərabər 3 vur period nə idi? T/2. O zaman burdakı teyiştirici 2/3 T-ni vermiş olur. Doğru cavab olar E variantı. Baxırıq 17 nömrəli suala. Ölçüləri 3 metr və 5 metr olan düzbucaqlı çərçivə ilə maqnit induksiya vektoru arasındakı bucaq 37 dərəcədir. Çərçivədən keçən maqnit səli 0.9 Weber olduğuna görə B maqnit induksiyası. Baxın. Maqnit selin düsturu nə idi? B = cos(alfa). Bu alfa nədir? Bu alfa sətin normalı ilə induksi vektor arasındakı bucaq. Bizə isə burada sətlə induksi arasındakı bucaq verilib. Deyir ki, sətlə induksi arasındakı bucaq 90 dərəcədir, e 37 dərəcədir. O zaman biz burada sətin e, normalı ilə induktor vektoru arasındakı bucağı tapsaq bu nə olacaq normalla induks arasındakı bucaq 90 - 37 dərəcə olacaq. O zaman səddin normalı ilə induks arasındakı bucaq demək ki 53 dərəcədir. Fi-miz 109 Weber bərabər B-ni bilmirik. E bunun sahəsi nə olur? Bu bir düzbucaqlıdır. Bunun sahəsini tapsaq 5 üçün 15 edər. Sahəmiz 15dir cosinus 53 dərəcə. Cosinus 53 dərəcədə də 0,6-dır. Bunu indi hesablayaq. Deməli, e, bura eləyir 9b = 0,9-a. Deməli, b buradan eləyir 0,1 tsl. Cavablar E variantı. Bakırın 18 nömrəli suala. Motor 40 kq kütləli cismi sabit sürətlə 30 metr hündürlüyə 1 dəyə qaldırır. Motorun gücünü tapın. Güc nədir? Görülən iş böl zaman, yəni sərf edilən enerji böl zaman. Enerji nədir? 40 kq kütləli yükü 30 metr hündürliyə qaldırırıq. Bu ağırlıq qüvvəsinin gördüyü iş MJ vur h bölünsün zamana. Gəl qoyaq yenə. Kütlə 40 kq, J10, hündürlük 30 metr böl 1 dəqiqə, yəni 60 saniyə. E nə olacaq? 60 ilə 30 gedərsə 2 qalır. 400-ü 2-yə böləndə 200 watt vermiş olar. Cavab olar B variantı. Yəni. Məqrub 19 nömrəli sual. Hər birinin çəkisi P olan sürtünməsiz bloklarla qurulan sistem tarazlıqdır. Deməli bunun çəkisi P-dir. Bunun da çəkisi P-dir. F 4P olduğuna görə, bu F 4P olduğuna görə X isminin çəkisini tap. Deməli bizə lazımdır bu ipdəki gərilməni tapmaq. Bax bu ipdəki gərilməni tapmaq. İndi diqqətlə baxın. Bura 4P ilə çəkilirsə Eyni ipdə eyni gərilmə, o zaman burada 4Bdir. Bax, burada olur 4B. İndi bunu biz tapmalıyıq. Bunu biz necə tapa bilərik? Bax. Bu blok burada tarazlıqdadır, düzdürmü? Bu blok burada tarazlıqdadır. Deməli, əgər biz bunu tapmaq istəyiriksə, bu bloka bu şəkildə təsir edən qüvvəni tapmalıyıq. Bunu da necə tapaq? Bax. Bu sistemi aşağı çəkən P. Bax onu aylıca çəkin bura. Bax sistemi aylıca çəkirəm bura. Buna biz bu şəkildə təsir edən qüvvəni tapmalıyıq. Bunu aşağı çəkən P. Yuxarı çəkən burada bir 4P var. Bir 4P var. Bir də bu şəkildə bir 3P var. E, nə olacaq? Bax bu P ilə bu 4P gedərsə yuxarı 3P qalır. Daha doğrusu burada 4P var. Üzr istəyirəm bu 4P var. İndi baxın bu 4P ilə bu 4P-nin əvəzleyicisi nə olar? 3p, 4p, əvəzleyicisi Pifaqordan gələcək 5p olar. Deməli bura təsir edən qüvvə olacaq 5p. İndi bura 5pdirsə, tarazlıqda olan əks tərəfdə 5pdir. Yəni burdakı ipdəki gərilmə də 5p-yə bərabərdir. Əgər e, bura 5pdirsə, eyni ipdə eyni gərilmədən o zaman bura da 5pdir. İndi baxırıq bu bloka. Bu bloka Bu blokda tarazlıqda qaldığından, bunun üzərindəki əvəzləyici də sıfır olmalı. Yəni yuxarı aşağıya bərabər. E, burada yuxarı bir 5P var. Bir də bax burdakı 5P-nin də yuxarı toplamı olmalı. E, eyni 5P-nin burdakı toplamları nə idi? 4P-yə 3P değildi mi? Eynisi burada da olmalı. Burada da 4P-yə 3P ye çıxacaq. İndi baxın. Bu bloka yuxarıya doğru təsir edənlər 5P, 3P-dən. Yuxarı 8P Aşağı isə blok çəkisi P ilə x-ın çəkisi var. O zaman x-ın çəkisi buradan 7P-ni vermiş olacaq. Bu arada bunu gətirib aşağıdan çəkdim. Bu aşağıdan deyil də, yəni tam mərkəzə, hamısını mərkəzə topladımda mən burada yəni onu düşünüm. Biraz aşağıdan çəkdim, yaxşı çıxmadı. Hamısını mərkəzə topluyuram, oradan tapıram. X cisminin çəkisi 7P Aqreqin 20 nömrəli suala doymuş buxar bir haldan 2 halına keçdikdə təzyiq necə dəyişər? E burada görürəm ki doymuş buxarın sıxlığı sabittir. E doymuş buxarın sıxlığı sabit, yəni sıxlığı həcmdən asılı deyil. Nə zaman doymuş buxarın sıxlığı həcmdən asılı olmaz? İzotermik prosesdə, yəni doymuş buxarın temperaturu sabit qaldıqda. E doymuş buxarda temperatur sabitsə təzyiq də həcmdən asılı olmur, yəni təzyiq də dəyişməz. Cavablar E variantı. Baxırıq 21 nömrəli suala. Oturacağının sahəsi 4S olan, yarıya qədər su dolu silindrik qabda, en kesik sahəsi S və hündürlüyü 6H olan e, silindrik ik cismi su səthində şəkiləkimisə qornətdə saxlanılır. Desim bu vəziyyətnə əitibarə suya ən az Neçə h h qədər batırılmalıdır ki, sərbəst buraxdıqda suda tamamilə bats. <coughs> İndi ə, bu dismi suyun içinə saldığımız zaman, suyun içə daxil olduqca ə, öz həcmi qədər, yəni batan hissəsinin həcmi qədər suyu sıxışdırıb çıxarmağa başlayacaq. <coughs> Deməli, burada baxın, ə, biz bu dismi suyun içərisinə daxil etdiyimiz zaman, suyun içə daxil etdikdə, tutaq ki Bu cismin həcminin, e, bu cismin e, hündürlüyünün, hündürlüyünün x qədərini suya batırdıq. X qədərini suya batırdıq. O zaman cismin suya batan hissəsinin həcmi nə olar? Sx qədər. Düzdürmü? Uzunluq olaraq x qədərini, yəni hündürlüyünün x qədərini batırdıq. Deməli bu zaman qabın içərisində yerini dəyişən suyun həcmi də sx qədər olmalı. Qabın içərisində yerini dəyişən suyun həcmi də sx qədər olmalı. Batən hissə nədirsə o qədər suyu sıxışdırıb çıxarır. İndi burada bu qabın oturacaq sahəsi 4s verilib. Amma bunun s hissəsini bu disim tutur. Yəni burada yerini dəyişən mayelər kənarlardan, bax buralardan yuxarı qalxacaq. Buralarda ikisinin birlikdə bax bu hissə ilə bu hissədə qalan suyun ən kəsik sahəsi 3s olacaq. X-i birlikdə 3s olur. Çünki s-i burada tutur, bu bu şəkildə aşağıya gəlir. Bu hissələrdə su yerini dəyişə bilməyəcək. Kənarda hissələrdə yerini dəyişir. Yəni ikisi birlikdə ən kəsik sahəsi 3s-dir. O zaman yerini dəyişən suyun həcmi ən kəsik sahəsi 3s vurulsun. Bunun da nə qədər yuxarı qalxır bilmirik. Buna da y deyək. Batan hissəy ilə yerini dəyişən suyun həcmi eyni olmalı. Yəni sx-la 3s vurulsun y-nin olmalı. E burdan s-lər gedərsə. Deməli y-də, yəni yerini dəyişən suyun hündürlüyü nə qədər olur? x/ x/3 qədər. Deməli təkrarlayaram. Deməli cismi x qədər mayeyə batırdım. Cismi x qədər mayeyə batırdım. Qalxan suyun həcmi oldu x/3 qədər. Cismin tamamilə suda qalması üçün, yəni sərbəst buraxdıqdan sonra suyun içərisində qalması üçün Bütün hissəsi suyun içində olmalı. Yəni bunun suyun içərisində olan hündürlüyü 6h qədər olmalıdır. Deməli bu x batan ilə batan hissəsilə yuxarı qalxan suyun hündürlüklərinin cəmi bizə 6h-ı verməlidir. İndi bunu hesablayasaq, burdan görürük ki, deməli 4x/3 = 6hdır. Deməli 6 ilə 4 gedərsə 2-yə 3, deməli 2x = 9 olur. 9 h olur. x olur o zaman 4.5 h. Deməli biz bu cismi 4.5 h qədər suya batırdığımız zaman sərbəst buraxsaq tamamıyla suyun içində qalacaq. Bu nə deməkdir? Yəni cismi 4.5 h qədər su qabının içərisinə batırırsan 1.5 h qədər su da yuxarı qalxır. O zaman 6 h tamamıyla suyun içərisində qalacaq. E, sərbəst buraxdıqdan sonra da artıq bu yuxarı qalxmaz, çünki 6 H-ə qədər suyun içindədirsə, sərbəst buraxdıqdan sonra artıq yuxarı qalxmayacaq, içinə su dolmuş olacaqardı. Doğru cavab olur 4.5 H, yəni D variantı. 22 nömrəli suala baxırıq. Hansı ifadələr doğrudur? Kelvin şkalasında 0 Kelvin atmosfer təzyiqində buzun ərimə temperaturudur. Buzun erime temperaturu 0 derece Celsius'dir. Bunu Kelvin'e çevirdiğimiz zaman üzerinden 273 gelsek. Çünkü e, Celsius ile Kelvin arasında alaka nedir? Kelvin Celsius üste gel 273'tü. E, üzerine 0'ı gelsem bu 273 Kelvin demekti. Yani 0 Kelvin e, 0 derece Celsius değil. Doğru değil. 27 derece Celsius temperaturu Kelvin şıkalasında 300'dür. Bəli 27 üzerine 273 gelsen 300 Kelvin'i verir. 2 doğrudur. Fahrenheit şıkalasında 212 derece Fahrenheit kıymeti normal atmosfer tezginde suyun kaynama temperaturuna uygundur. Bu da doğru ifadedir. Çünkü Celsius ile Fahrenheit arasındaki alaka T derece Celsius beraber 9'da 5. T Fahrenheit çıxılsın 32'dir. E burada yerine koysam 9'da 5 vurulsun. Fahrenheit 212 çık 32. Bu da ne olur? 9'da 5 vurulsun. 212'den 32'ni çıksam kalır 180. 180'de 9 giderse 20 ve 50'yi 100 derece ses. Demek 212 derece suyun kaynama temperaturu olan 100 derece sesi uygundur. Doğrudur. 0 derece sesi Fahrenheit'de 32'ye uygundur. Bu da doğrudur. 5 də doğrudur. Kelvin şkalasında 273 Kelvin qiyməti normal atmosfer təzyiqində <coughs> suyun qaynama temperaturu. Xeyr, suyun donma temperaturu 273 Kelvindir, yəni 0 C. Bu doğru deyil. Doğru cavablar 2, 3, 4-dür. Yəni 3C doğru. Bağlıqı 23 nömrəli sual. Şəkildəki transformatorda U1 110 volt, U2 220 volt, U3 11 voltdur. N2 <laughs> min sarva olarsa N1 ve e, bu N3'tü. N1 ve N3'teki sargının sayını tapın. Demek ki N1, N2 mindi. Burada min sargı var. U1 110 volttu. U2 220 volttu. U3 ise 11 volttu. Burada deyir ki N2 min olarsa N1 ve N3. İlk başta N1 ve N2'ye bakalım. E transformasiya əmsalına görə N1-in N2-yə nisbəti U1-in U2-yə nisbəti. Yəni, gərginliklə sarğı sayı düz İndi burada gərginlik 110 volttu. Burada 220 volt. Gərginlik nə olub? 2 dəfə arttı. Demək ki, N2 sarğı sayısı da N1-dən 2 dəfə çoxdur. Yəni, gərginlik 2 dəfə artıb, sarğı sayı da 2 dəfə çoxdur. Yəni, 2 dənə N1, N2-yə bərabər 1000 sarğıdır. O zaman N1 buradan olur 500 sarğı. N1'imiz oldu. 500 sar. Şimdi ise N1'den N3'e Bak N1 110 volt. N3 11 volt. Gerginlik ne olup? 110 volttan 11 volta düşüp 10 defa azalıp gerginlik 10 defa azalıpsa sargı sayıda 10 defa azalır. Yani 500 volttu. 10 defa azalıp 50 voltu, 50 sargını daha doğrusu vermiş olur. Doğru cevap N1 500, N2 N3 50. Yani A doğru cevap. Baxırıq 24 nömrəli suala. Çıxış işi 2,3 elektrovolt. Çıxış işi 2,3 elektrovolt. Olan metalın üzərinə enerjisi 5,2 elektrovolt olan foton göndərilir. Bu zaman kopan elektronların kinetik enerjisini tapın. Bakın burada fotoeffektin enişteyn neydi? nə Y foton beraber Y kinetik plus A çıxış. Buradan kinetik enerjini tapmaq istəyirəmsə fotonun enerjisindən çıxış enerjisinə çıxmalıyam. Yani, bu da nə olur? Fotonun enerjisi 5.2, çıx çıxışı 2.3. Alınca burada 1 1.9 bax yenə səhv etdim. 2.9 elektronvolt olacaq. Sərfən 1.9 yazılıb. Bu 1.9 yox, 2.9 elektronvoltdur. 25 nömrəli suala baxırıq. Şaquli divarla 4 kq kütləli cisim arasındakı sürtünmə əmsalı 0.5-dir. Cismə şəkildəki qüvvələr təsir etdikdə şaquli yuxarıya doğru 2 m/s2 təcillə hərəkət edir. Deməli yuxarıya doğru təcillə hərəkət edir. Buna əsasən F qüvvəsi. İndi cismə təsir edən qüvvələri göstərək. Bu cismə aşağıya doğru bir ağırlıq qüvvəsi təsir edir. Əgər e, cisim yuxarı getdiyindən sürtünmə qüvvəsi də olur aşağıya doğru. Bu qüvvələri tək-tək tapsaq. Baxın. Ağırlıq qüvvəsi olur 40 N. Sürtünmə qüvvəsinə qədərdir. Sürtünmə qüvvəsinin düsturu sürtünmə əmsalı vur səthin reaksiya qüvvəsidir. Bu səthin reaksiya qüvvəsi cismi səthə sıxan qüvvəyə qədərdir. Yəni reaksiya qüvvəsi 3F-dir. O zaman sürtünmə nə olur? 0.5 vurulsun 3F-dən. Deməli, sürtünmə qüvvəmiz oldu 1.5. İndi Təcilə tapmaq üçün əvəzləyici qüvvəni tapmalıyıq. Baxın, bu cismə yuxarıya doğru 4F təsir edir və cisim yuxarı gedir. 4F minus hərəkətin əksinə isə həm ağırlıq qüvvəsi var, həm də sürtünmə qüvvəsi və bu bərabərdir əvəzləyici qüvvə MA-ya. Bunu indi yazaq. Deməli 4F çıx - 40 - sürtünmə qüvvəsi 1.5F = MA-ya. M-imiz 4, A da 2-dir. Bu da nə olar? 2.5f bərabər olacaq 48-ə. Deməli f qüvvəmiz buradan olur 48 böl 2.5. Yəni 480 bölünsün 25-ə. Bu da nə eləyər? 1 23 qalır, 230 19, o da 19.2. Doğru cavab olar E var ya. Yani. Bahrarıq 26 nömrəli sual var. Deyilir ki, bizdən şəkil müstəvisinə doğru perpendikulyar yönəlmiş bir cins maqnit sahəsində olan naqilə təsir edən amper qüvvəsinin istiqamətini tapın. Bunu biz sol əl qaydasına görə təyin edirik. Deməli, sol əl qaydasına görə sol əlimizi maqnit sahəsinə tutmalıyıq ki, 4 barmaq, cəh yani göstərirsiniz, görürsüz 4 barmaq cəh yani istiqamətindədir. B-lər ovcumuza daxil olmalıdır. E, B-lər gördüyünüz kimi e, bizdən şəkil müstəvisinə doğru yönəlib, yəni ovcumuz açıq olmalı. E, 90 dərəcə açılmış baş barmaq cəh yani göstərir, e, amper qüvvəsini göstərir. E, baş barmaq yuxarıya doğru yönələcək. Yəni burada amper qüvvəsinin istiqaməti y oxuna doğru yönərmiş olar. Yəni müsbət y oxu istiqamətində amper qüvvəsi təsir etmiş olacaq. Baxırıq 27 nömrəli suala. K və L nöqtələri arasında cazibə qüvvəsi F-dir. Kürələr arasındakı məsafə 2 dəfə artarsa, cazibə qüvvəsi necə olar? Cazibə qüvvəsinin düsturu J vursun m1 vur m2 bölünsün aradakı məsafənin kvadratı deyir ki, aradakı məsafə 2 dəfə artarsa, baxın, cazibə qüvvəsi məsafə ilə tərs asıdır. Məsafə artıbsa, cazibə qüvvəsi azalacaq. Məsafə 2 dəfə artdığından kvadratı qədər. Yəni 4 dəfə azalmış olur. E, əvvəl F idi, ikinci aldısa birinciyindən 4 dəfə kiçik olar. Yəni F/4 olar. Cavab 1/4 F, C-yə doğru. Bağlıq 28 nömrəli suala elektron hidrogen atomunda birinci stasionar halda olduqda enerjisi E dirsə, ikinci stasionar hala keçdikdə enerjisi neçə E olar? Elektron 1 stasionar haldan digərinə keçdiyi zaman enerjisi əsas səviyyədəki enerjidən E0/n kvadrat qədər az olur. Deməli birinci stasionar halda olanda, yəni E0-ı E qədərdir deyir ikinci stasionar hala keçsə nə olur ki y bölünsün 2-nin kvadratı qədər, yəni y böl 4 qədər enerjisi olur. Doğru cavab olar D variant. Baxırıq 29 nömrəli suala. Boş qabın kütləsi 120 qram. Su ilə dolu olduqda isə 220 qram. X mayesi ilə dolu olduqda isə 320 qram olur. Suyun sıxlığı 1 qram böl santimetr kub olduğuna görə x mayesinin sıxlığı. Deməli bir dənə boş 1 qabımız var. Burada bir dənə qabımız var. Bu qabın e, kütləsi 120 qramdır. Deməli boş bir qabın kütləsi 120 qram. Bunu su ilə doldurduqda kütləsi 200 olur. Deməli bunun içərisinə biz nə qədər su tökürük? Töktüyümüz suyun kütləsi bu olur. Baxın, boş qabın kütləsi + suyun kütləsi = 220-dir. İndi boş qabın kütləsi 120 Suyun kütləsi nə qədər olur? Suyun sıxlığı vur qabın həcmi. Su verilən mayı, verilən qabın bütün həcminə tutur. Bu bərabər 220-dir. İndi digərinə x mayesi ilə doldulda 320 qram olur. Deməli boş mayenin kütləsi 100, boş qabın kütləsi 120. Üstə gəl x mayesinin kütləsi, yəni rox vurulsun və bərabər olur 320-yə. Bax, 2 dənə tənlik aldıq. Bu tənliklərlədik. 1-ci ifadədə Sürünc sıxlığı 1 * V = 220 - 120-dir. Yəni 100. Deməli burada 1 V həcm 100 sm kubdur. Qabın həcmi budur. Gətirib ikinci ifadə yerinə yazıram. 120 üstə gəldi 100 * ρx = 320. Burdan o zaman 100 ρx = bərabər olur 200-ə. Deməli x massının sıxlığı 200 bölünsün 100-dən 2 qram bölünsün metr kubu vermiş olar. Cavablar C variantı. Baxırıq 30 nömrəli suala. Eyni kütləli maqnitlər mail müstəvi üzərində şəkildə kimi tarazdadır. Buna həssə maqnitlərə təsir edən ağırlıq qüvvələri neçəyə bərabərdir? Deməli, maqnitlərin kütlələri eynidir. Bunun da kütləsi m olsun, bunun da kütləsi m. Bu cismi aşağıya doğru çəkən ağırlıq qüvvəsi nə qədər olur? m g sinus 37 dərəcə əyni e, ağırlıq buna da təsir edir. Burada da 1 MJ sinus 37 dərəcəsi var. Biz MJ-nin nə olduğunu tapmalıyıq. Bax, bizdən istəndən budur. MJ neçə F-dir? Bunu tap ağırlıq qüvvəsi. E, bir də bu maqnitlər bir-birini cazib edəcək. N S-i özünə doğru çəkir bir F' qüvvəsi ilə, S də N-i özünə doğru çəkir bir F' ilə. Bunların tarazlıq şərtini yazsaq, bax. Burdakı 7F ə çəkili disim tarazdır. Yəni bunu aşağı çəkən qüvvə 7F. Tarazlıq dolundan ipdəki gərilmə də 7F-dir. Eyni ipdən deməli bura da 7F-dir. O zaman yuxarıdakı bax bu maqnit üzərindəki qüvvələri yazıram. Yuxarı 7F var. Aşağı maqnit arasının qarışıq təsiri F-iştiriq və MJ sinus 37-dir. Yəni 0.16 MJ. 2-ci maqnitə bax. Bax, burada bir F güvəsi var. Tarazlıqlı olduğundan bu ipdəki gərilmə də F-dir. Eyni ipdəyini gərilmə burada F-dir. Deməli, aşağıdakı maqnitə baxdığım zaman yuxarı F' var, aşağı MJ sinüs 37 dərəcə, yəni 0.6 MJ + F var. Baxın, bu F'in deyilmi? Aparıb yuxarıdakı F'in yerinə yazaq. Deməli, 7F bərabərdir 0.16 mg üstte gel f üstte gel 0.6 mg. Bu da ne olur? 6 f beraberdi. 1 onda 2 mg'ye. MJ Biz mj'ni tapmalıyız. mg MJ buradan 6 f bölünsün 1 onda 2 olur. Yani 60 böl 12 o da 5 f'i vermiş olar. Doğru cevap olar. E var ya. Yani. Ağrı 30 bin nömrəli suala. Eyni bölməni bir cin çubuq dayaqlar üzərində şəkildə kimi tarazlıqdadır. Buna əsasən dayaqların reaksiya qüvvələrinin nisbətini tap. Deməli birinci dayaqın reaksiya qüvvəsi bura N1 burdadır. İkinci dayaqın reaksiya qüvvəsi burada N2 burdadır. Və toplan bunların ıı, ağırlıq mərkəzi düşür bura. Yəni burdan aşağıya doğru çubuğa təsirin ağırlıq qüvvəsi MJ var. Baxın, burada bizə N1V2-nin nisbəti lazımdır, düzdürmü? Ağırlıq qüvvəsi burada lazım deyil. O zaman həmin o nöqtənin ağırlıq qüvvəsinin olduğu nöyə nəzərən momentlər qaydasını tətbiq edək. N1-in qolu buradan olur 2 dama. N2-nin qolu olur 1 dama. Deməli, N1 vurulsun 2 bərabərdir N2 vurulsun 1. Burdan o zaman N1-in N2-yə nisbəti 1/2 nisbətini vermiş olur. Cavab olar D var. Ya. 30 32 nömrəli suala. K1 ve K2 koherent membelerinden ışık dalgaları yayılır. P1 K1 4, P1 K2 12 ve P2 K1 24, P2 K2 10 santimetredir. P1 nöqtəsində müşahidə edilen interferensiya mənzərəsi ikinci tertip maksimum olduğuna göre p 2deki dəki interferensiyanı tap. Deməli, p 1deki dəki interferensiya verilib. İkinci tərtib maksimum. İndi bu məsafələr nədir? Bax, K1, P1, 4 santimetr. K2 P1, bax bura, İsa e, K2 P1 12 santimetr. Deməli P1 üçün birinci dalğanın yolu 4 santimetr, ikinci dalğanın yolu 12 santimetr. Deməli burada yollar fərqi nə olur? 12 - 4-dən burdakı yollar fərqi 8 santimetrdir. Və bu nöqtədə ikinci tərtib maksimumluq interferensiyası yaranıb. Yəni delta d bərabər k lyandadan maksimumlar şərtindən 8 bərabərdir tərtib 2 vur lyandadır. Deməli dalğa uzunluğu burada olub 4 sm-dir. Bu mənbələr dalğa uzunluğu 4 olan dalğalar yaradır. İndi k2-yə baxsaq, p2-yə baxsaq, bax. 1-ci dalğadan k1-dən p2-yə qədər olan məsafə <coughs> nə qədərdi? 24 sm. K1-dən P2-yə qədər olan məsafə nə qədərdir? 10 sm. Yaxşı, burada indi yollar fərqi nə olur? Bax, P2 üçün baxın. Burdakı yollar fərqi 24 - 10-dan edir 14 sm. E baxıram ki, yollar fərqi dalğa uzunluğunun tam misli deyil. Elə deyilmi? Yollar fərqi dalğa uzunluğunun dalğa uzunluğunun baxın 14'ü 4'e bölende nedir? 3 onda 5. 3 onda 5 misliydi. Düzdü mü? Demek ki burada ödenilen minimumlar şartıdır. Burada minimumlar şartı ödenilir. Bak bir de diyeyim. 14, 4'ün 3 onda 5 sesli. Burada minimumlar şartı ödenilir. Neçenci tertip minimum? Bak bu 3 değil mi? Bunun üzerine 1 gel. 3 üstte 1, 4. 4. tertip. 4. tertip. Minimumlar yaranmış olacaq. Ayınma. Bunu bir də yəni bu düstulla yazmaq lazım deyil də. De. Delta D bərabər e, lambda bölü 2 vur 2K plus minus 1. Ya bu bilmirsən də bunu plus namı tapacaksən, minus namı tapacaksən. Amma bu yusundan daha rahat tapmaq olur. Yəni aldığın bu cavabda minimumlar şərtində burada olan rəqəmin qarşısına, yəni tam ədədin qarşısına 1 gəl o minimumu vermiş olur. 4-cü tertib minimum var. Doğru cavab olur. D variantı. 33 nömrəli sual. Şəkildə müsbət x istiqamətində yönələn 1 dinz y elektrik sahəsi və istiqaməti bilinməyən 1 dinz maqnit sahəsi mövcuddur. Sürtünməsiz üfüqi səddə müsbət qüvvətli cisim şəkildəki kimi v sürəti ilə atıldıqda traektoriyasını dəyişmədən düz xətt üzrə gedir. Bu zaman B maqnit sahəsinin istiqamətini tap. Deməli İntensivlik xətləri gördüyümüz kimi sağa doğru. Burada bir müsbət yükümüz var. Müsbət yükə təsir edən qüvvə elektrik qüvvəsi intensivlik xətləri istiqamətində olur. Yəni təsir edən elektrik qüvvəsi intensivlik xətləri istiqamətində. E bu yükün düz xətt üzrə aşağıya doğru gedə bilməsi üçün üzərindəki əvəzleyici sıfır olmalı. Demək ki bu elektrik qüvvəsini biz tarazlaşdırmalıyıq. Bunun üçün o zaman bu yükə maqnit sahəsi tərəfindən təsir edən Lorentz qüvvəsi olur sola doğru. İndi Lorentz qüvvəsi sola doğru yüklü zərəncik aşağı gedir. Sol əl qaydasına görə maqnit induksiyasının istiqamətini tapaq. Bax. Dörd barmağımız V-ni göstərəndə, baş barmaq F-i göstərəndə əlinin üstünü görürsən. Əlimizin üstünü görmək, solarımızın üstünü görmək B-lər ovcumuza daxil olmurmu? B-lərin şəkildən bizə doğru gəlməsi deməkdir. Burada B-lər şəkildən bizə doğru gəlir. Bax bu da istiqamət. Şəkil müstəvisindən bizə doğru. Doğru cavab budur. E variantı. Vakuru 34 nömrəli suala. Eynicisi mail müstəvi üzərinə şəkildəki kimi üç fərqli formada yerləşdirilib. Buna əsasən cisimlərin olduğu səthlərə etdikləri təzyiqlərin müqayisəsini. Baxın, təzyiq nədir? Səthə edilən təzyiq qüvvəsinin səthin sahəsinə nisbəti. Bunlar eyni cisimlərdir. Yəni hamısının en kəsik sahələri bir-birinə bərabərdir. Gəldik təzyiq qüvvəsinə. Baxın, Eyni cisim olduğundan bunların kütlələri də eynidir. 1-ci halda bu cismin səthə olan təsiri nədir? Baxın, bunu aşağı çəkən ağırlıq qüvvəsi mj-dir, amma bunun səthə olan təsiri mj cos alfa-dır. 2-ci də səthə olan təsiri mj-dir. 3-cüdə də səthə olan təsiri yenə bunu aşağı çəkən e, yəni yerə doğru çəkən ağırlıq qüvvəsi mj-dir. Bura 2 alfa olduğundan bura olur mj cos 2 alfa. Deməli, bunların təzik qüvələrini müqayisə etsək, bax, birinciyəki təzik qüvvəsi MJ cosinus alfadır. İkincininin təzik qüvvəsi elə MJ-dir. Üçüncünün təzik qüvvəsi isə MJ cosinus 2 alfadır. Deməli, buradan belə çıxır ki, F2N böyükdür. Cosinusda qiymət artdıqca, e, yəni bucaq artdıqca qiymət kiçilir. Deməli, cosinus 2 alfa cosinus alfa-dan daha kiçidir. F2 o zaman F1-dən böyük olur. F1 də F3-dən. E, sahə eynidir. O zaman təzyiq ilə təzyiq qüvvəsi düz mütənasibdir. Təzyiq də o zaman bunun eynisi olur. P2 P1-dən böyük. Bu da P3-dən böyükdür. 2 1 3 doğru cavab olar C variantı. Baxırıq 35 nömrəli suala. Eyni müqavimətli lampalar və XY diodları ilə qurulan dövrdə hansı lampalar yanır? Demek ki Ceryan müsbətdən çıxdı geldi bura. Bak bu diod ters koşulup Bu lampa yanmaz. Ceryan buradan keçdi, geldi. K'nın üzerinden keçdi. enin üzerinden de keçdi. E, M diodunda, M lampasına koşulan Y diodu da düz koşulup O zaman Ceryan buradan keçir. Demek K yanır, N yanır ve M yanır. Doğru cevap K, M, N. Yani B doğru. 36 nömrəli sualda deyilir ki, Vk sürəti ilə hərəkət edən 6m kütləli cisim daxili partlama nəticəsində m və 5m kütləli iki parçaya ayrılır. Parçaların sürətləri şəkildə kim olduğuna görə partlamadan öncəki Vk sürətini tapın. E bu daxili qüvvələrin hesabına partlayıb. Demək ki, impulsun saxlanma qanunu burada ödənilməli. Sistemin ilki impulsu nədirsə, son impuls da eyni olmalıdır. i̇lk impulsumuz sağa doğru. Bak ilk impuls sağa doğru 6M vur BK'dır. Son da ise burada sağa doğru bakın sağa doğru 20 MV'lik bir impuls var. Sola doğru 2 MV'lik impuls var. Demek ki son impuls olur sağa doğru 20 çıx 2'den 18 MV. E, i̇lk impuls son impulsa beraber olmalı. Demek ki 6 MV'lik ilk impuls 18 MV-lik son impulsdur. M-lər gedərsə VK buradan 18/6-dan 3V-ni vermiş olar. Cavab olar C variantı. Yani. 37 nömrəli sualda şəkildəki sistemdə radiusları 3r -er və 2r -er olan L və M çarxları bir-birinə yapışdırılmışdır. Əgər K çarxı ox istiqamətində 3 dövr etdirilərsə P cismi neçə per hərəkət edər? Deməli bu K 3 dövr edərsə Əvvəl istiqaməti tapsaq, K-nın hərəkət istiqamətinə əsasən kənardakı L diski, L çarxı saat əqrəbinin əksinə dövrülür. İndi yaxşı. Burada nə görürük? K ilə L bir-birinə qayışla bağlıdır. Qayışla bağlı olan çəvrələrdə dövr sayı radiusla tərs asılıdır. Baxın, burada K-nın radiusu R-dir, L-in radiusu isə radiusu 3 dəfə artıb. O zaman dövür aynı olacak, 3 defa azalacak. Bu 3 dövredirse bu 1 dövür Burada ise, burada ise artık eee L'dan L'dan M birbirine yapıştırılmıştı. Birbirine yapıştırılıpsa aynı sayıda aynı dövredir. E burada el 1 dövredirse o zaman M de 1 dövre etmiş olur. M 1 dövreden de ip ne kadar onun üzerine dolanarsa cisim de o kadar yukarı kalkacak. İp ne kadar dolanacak? Bir tam dövreden de uzunluğu kadar. E bir tam dövreden de uzunluğu ne kadar olur? 2 pi vur 2 yerden, radius 2 yerde 4 pi yeri kadar ip bunun üzerine dolanacak. Demek ki de 4 pi yeri kadar yerden yükselmiş olur. Cevab olar S şey var ya. Bakırıq 38 nömrəli suala. K nöqtəsindən 6 metre böl saniye sürətlə atılan cisim L nöqtəsindən gəldikdə kinetik enerjisi, potensial enerjinin 2 misli olur. Demek bunun en noktasındaki kinetigi, Hemin noktadaki potansiyelinin iki misli olur. Buna esasen H2 yündürlüğü neçel santimetredir. İndi. Ə, tamamıyla enerji çevirmesi lazım. Sürtünme yoktu. Sistemin ilk enerjisi son enerjiye beraber olmalı. Bak ilk alda ne enerjimiz var. Hem bir kinetikimiz var. Yani M V kvadrat böl ikilik bir kinetikimiz var. Üste gel H, birlik bir potansiyel beraberdi. Bu noktada ise hem kinetikimiz hem de potansiyelimiz var. Düzdü mü? Ve buradaki kinetikimiz potansiyelden iki defa çoktur. Demeli m v kvadrat böl 2 üstte gel m h1 ne olur? Buradaki kinetikin yerine 2 y potansiyel yazsam olur 3 y potansiyel. Yani 3 vurulsun m h2. Bunu indi hesabla Buradan m'ler gitti. V'miz 6. Kvadratı 36 bölü 2. Üste gel. J10 vur H1 3. Beraber 3 vur. J10 vur H2. <laughs> ne olur? 18 30. Beraber de 30 H2. Demeli 30 H2 olur. 48. H2 ne olacak buradan? 1 tam onda 6 metre. Düzdü mü? Amma bizə santimetr lazımdır. Bu olar 160 santimetr. Doğru cavab olar D variantı. Baxırıq 39 nömrəli suala. Sürəti 5 metr bölünsüniyə olan eninə dalğanın 1-ci təpə nöqtəsi ilə 4-cü təpə nöqtəsi arasındakı məsafə 30 santimetrdir. Dalğanın periodunu tapaq. Bax, burada bir dalğa çəkək. Bax, bu 1-ci təpə. Bu 2-ci təpə. Bu 3, bu 4. Deməli deyir ki, dalğanın 1-ci təpe nöqtəsi ilə 4-cü təpe nöqtəsi arasındakı məsafə 30 sm-dir. Dalğa uzunluğu nədir? 2 təpe nöqtəsi arasındakı məsafə. Deməli bax burada 1 dalğa uzunluğu var. 2 dalğa uzunluğu var və 3 dalğa uzunluğu var. O zaman bu nöqtələr arasındakı məsafə 30-dusa, 30-un içərisində 3 dənə dalğa uzunluğu var. Deməli hər biri 10 sm olacaq. Bura 10 sm, bura 10 sm, bura da 10 sm. Deməli dalğa uzunluğumuz oldu 10. Əsürət e, var. Periyodu tap. Lambda bərabər V vurulsun T deyil đi mi? Burdan, eee, periyodu alsaq olur lambda bölünsün və e, dalğa uzunluğumuz 10, sürət də 5 olduğundan periyod o zaman 2 saniyədir. Cavab olar B variantı. Baxırıq, son sualımız 40 nömrəli sual. Daxili müqaviməti nəzərə alınmayan mənbə ilə Şəkildəki dövrə qurulmuşdur. Reostatın sürgüsü sola doğru sürüşdürülərsə voltmetr və ampermetrin göstəricisi necə dəyişər? Deməli, əvvəlcə reostatımızın işləyən hissəsini bir tapaq. Cərayan müsbətdən çıxdı, gəldi bura. Qalxdı yuxarıdan bu şəkildə keçib getmiş oldu. Yəni bizim reostatımızın işləyən hissəsi bax bu hissədir, düzdürmü? Sürgünü deyir ki sola sürüşdürsəm, ə e, sürgünü gətirib sola qoysam, o zaman işləyən hissəni artırmış oluram. Yəni buradakı reostatın müqaviməti artır. O zaman dövrdəki müqavimət artacaq. Dövrdəki müqavimət artdısa cəryan azalır. Yəni yuxarıdan gələn cəryan azalacaq. O zaman ampermetrin göstəricisi azalır. Bəs voltmetr nə olar? Baxın voltmetrə belə baxarıq. Bunları silim voltmetre ne ölçür? Potansiyeller farkını düzdü mü? Birincisi bu membeye koşulan voltmetirdi. Membeye koşulan voltmetir sabit olmalı. Ama bunu bu şekilde bir de ispat edek. Tutak bakın bura bir 10 voltlu bir elektrik hareket kuvvetine malik membe olarsa. Daxili müqamət olmadığından. demeli bura eğer 10 volt olarsa bura 0 volt. Düz bir tel üzerinde potansiyel de. bura Burada 10 volttu. Burada 10 volttu. bura burada 10 volttu. Burada 10 volttu. Düzdü mü? Bura 10 volttu. Bura 10 volt olur ve burada olur 10 volt. E sıfırdısa bura 0 volttu. Burası 0 volttu. Ampermetre düz bir kere kimi düşündüm. 0 volttu 0 volttu. Demek ki hal hazırda bu voltmetrin ölçtüğü gütüb. bak 10 ile 0 arası bunu ölçür. Yani 10 voltu ölçür. 10 voltu ölçür. E sen sürgünü buradan götürüp. Buradan götürüp. Getirip sürgünü bura koyduğun zaman. E bura 10 dusa yine bura tekrar 10 volt olur. Yine de bura 10 volt olur. O zaman ikinci halda da yine 10 ile 0 arasını ölçtüğünden yine 10 volt ölçmüş olur. O zaman gösterişi değişmiyor. Yani burada bir şey diyeyim de. Reostatın bu hissesi, bunun solda kalan hissesi, bu hisseler işlemir. Yani oradan götürmürsen, işleyen hisselere bakırsan, e orada potansiyeller değişmedi. Fergi o zaman yine 10 volttu. Deməyinki voltmetrün göstəricisi dəyişməz. Voltmetr dəyişməz, ampermetr azalır. Doğru cavab olar C variantı. Yani. Bu qədər əziz müəllimlər, izlədiyiniz üçün təşəkkürlər. İnşallah nəsə öyrənmisiniz. Uğurlar imtahanlarda.